İndi isə yenidən siyasi gündəmlə davam edirik. Yeri gəlmişkən bütün bu hadisələrin fonunda bir də Azərbaycan-Ermənistan münasibətlərindən danışa bilərik. Kaya Kallas Avropa İttifaqının nümayəndəsi deyib ki, Azərbaycanla Ermənistan arasında normallaşma Avropa İttifaqı üçün həddindən artıq vacibdir və Avropa İttifaqının xarici siyasət təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi təşkilatın xarici işlər nazirlərinin iclasından əvvəl jurnalistlərə bu barədə danışıb. Və əlbəttə ki, Avropa İttifaqı üçün bugün Ermənistanla Azərbaycan arasında sülhün əldə edilməsi vacibdir deyilir. Başlayan da açıqlama verib ki, Konstitusiyada dəyişiklik olunacaq, müstəqillik bəyannaməsinə istinad edilməyəcək. Kilsə ilə mübarizəsini də bütün bu proseslərin fonunda davam etdirir. Bir də Avropa Şurası Parlament Assambleyasının yaz sesiyası keçirilir və bilirik ki, zaman-zaman Azərbaycana qarşı qərəzli mövqedən çıxış edənlər də az deyil. Avropa Şurası Parlament Assambleyası çərçivəsində biz bu fikirlərin səsləndirildiyinin də şahidi olmuşuq. Hüquq müdafiəçisi Əhməd Şahidov bu və digər istiqamətlərdə suallarımızı cavablandıracaq. Əhməd bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Çinar xanım. Elə siz də Avropa Şurası Parlament Assambleyasının yaz sesiyasında iştirak edirsiniz. Strasburqdan bizə son xəbərləri çatdıracaqsınız. Avropa İttifaqı Kaya Kallas deyir ki, Ermənistanla Azərbaycan arasında sülhün əldə olunmasını dəstəkləyir. Onlar üçün, yəni Avropa İttifaqı üçün bu həddindən artıq vacibdir. Bəs niyə Avropa İttifaqı daxilində hələ də ayrıcı xətlər çəkməyə çalışanlar var? Bəlkə Çinar mən də bütün ARV 24 izləyicilərini Fransanın Strasburq şəhərindən Aşpanın yaz sesiyasından salamlayıram. Artıq bugün ikinci gündür ki, Aşpanın yaz sesiyası öz işini davam elətdirir və təbii ki, Azərbaycan və Avropanın gündəmində yenə Azərbaycan-Ermənistan sülh gündəliyi var. Cənubi Qafqazda sülhün, barışın əldə olunması. Artıq iki ölkə arasında bütün əsas mərhələlər geridə buraxılıb. Sadəcə sülh müqaviləsinin imzalanması gözlənilir və nəzərə alsaq ki, iyun ayında Ermənistanda keçiriləcək parlament seçkilərindən dərhal sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanacağı gözlənilir. Bunu fürsət bilən bəzi anti-Azərbaycan dairələr hər vəclə Azərbaycanın imicinə kölgə salmağa çalışırlar. Hətta ötən həftə 4 gün bundan öncə Niderland və Belçika parlamentləri Azərbaycan əleyhinə bir sənəd də qəbul edilər. Görünən odur ki, Avropa siyasi dairələrində Azərbaycan-Ermənistan sülh prosesinə zərbə vurmaq və danışıqlar masasında Azərbaycanın müəyyən güzəştlərə getməsinə çalışan ermənipərəst qüvvələr var. Təbii ki, bunlar erməni diasporunun, erməni lobbisinin təsiri altındadılar və ötən həftə Niderland və Belçika parlamentlərinin qəbul elədiyi sənəddə açıq şəkildə Azərbaycanın daxili işlərinə qarışmaq, Azərbaycanın suverenliyini şübhə altına almağa hesablanan bir çox məqamlar var. Təəssüflər olsun ki, Aşpanın yaz sesiyasında burada da Azərbaycan əleyhinə analoji çıxışlar gözlənilir. Bunun bir sıra məqsədi var. Yəni ilk öncə bir hüquq müdafiəsi kimi deyim ki, nə Niderland parlamentinin, nə Belçika parlamentinin qəbul elədiyi sənədlərin heç bir hüquqi mexanizmi, hüquqi mahiyyəti yoxdur. Heç bir beynəlxalq əhəmiyyət kəsb eləmir. Sadəcə siyasi xarakter daşıyan bir sənəddir və öz ölkələrinin xarici işlər nazirlərinə tövsiyə xarakterli bir sənəddir. Amma yenə Azərbaycanla Ermənistan arasında sülh prosesinin ən həssas dönəmində bu cür sənədlərin qəbul edilməsi təbii ki, sülh prosesini bir qədər ləngidir. Bu məsələdə Azərbaycan tərəfində heç bir problem mən görmürəm. Çünki Azərbaycan heç bir kənar müdaxilələrə imkan vermir. Avropa parlamentlərində qəbul olunan sənədlər heç bir halda Azərbaycanın xarici siyasət kursuna təsir edə bilməz və rəsmi Bakı sülh gündəliyinə, sadiqliyini davam elədir. Amma Ermənistanda vəziyyət bir qədər fərqlidir. Ermənistanda kifayət qədər aktiv revanşist dairələr var. Nəzərə alsaq ki, iyunda parlament seçkilərində Nikol Paşinyan iqtidarına qarşı müxalifətdə olan o revanşist güclər kifayət qədər dəstək alırlar həm Rusiyadan, həm Avropadan və digər dairələrdən. Belə bir məqamda həmin o Ermənistandakı revanşist güclər üçün bir motivasiya qaynağıdır ki, yəni Azərbaycanla Ermənistan arasındakı sülh prosesinə Avropadan fərqli bir yanaşma var. Nədən ibarətdir bu fərqli yanaşma? Niderland parlamentinin qəbul etdiyi sənəddə ilk öncə Azərbaycanda
saxlanılan, mühakimə olunan və məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olan erməni əsilli cinayətkarlar var ki, onlar istər Ruben Vardanyan olsun, Arayik Aravityan, Bako Sakyan və digərləri Azərbaycan xalqına və dövlətinə ümumiyyətlə insanlıq əleyhinə müharibə cinayətləri törətmiş şəxslərdir və Azərbaycan tam beynəlxalq hüquq standartlarına, konvensiyalara uyğun olaraq məhkəmə prosesi təşkil edib, şahidlərin ifadələri alınıb, hətta həmin müttəhimlərin də, ittiham olunan şəxslərin də etirafları var və bütün onların günahları sübuta yetirilib, məhkəmə öz qərarını verib. İndi Niderland parlamenti, ardınca da Belçika parlamenti istəyir ki, rəsmi Bakının, Azərbaycanın saxladığı həmin şəxsləri bütün dünyaya vicdan məhbusu kimi, siyasi məhbus kimi, müharibə əsirləri kimi təqdim eləsin və onların qeyri-şərtsiz azadlığa buraxılmasını tələb edir. Bu, ilk növbədə Azərbaycanın müstəqil məhkəmə sisteminə müdaxilədir. Azərbaycanın öz suveren ərazisində müharibə cinayəti törətmiş şəxsləri saxlayıb onları ədalət məhkəməsinə çıxarılması prosesinə bir müdaxilədir. Digər tərəfdən Niderland məsələni də istərdim ki, vurğulayaq. Əhməd bəy, siz də artıq deyirsiniz ki, Azərbaycanın daxili işlərinə qarışmaqda. Əslində bu həm də Ermənistanın işlərinə bu baxımdan qarışmaqdır ki, Ermənistanın baş naziri Nikol Paşinyan özü bunu yüksək səslə səsləndirmir və yaxud da elə yeni seçki kampaniyası ərəfəsində də söylədiyi fikirlər Qarabağ məsələsi bizim üçün yekunlaşıb və yaxud da biz müstəqillik bəyannaməsinə konstitusiyamızın preambulasında istinad etməməliyik şəklində fikirlərlə gündəmə gəlir. Yəni həmin o dediyiniz şəxslərlə bağlı məsələni qaldırmır. O zaman niyə Avropada belə bir narahatlıq yaranıb? Yəni Ermənistanın baş nazirinin, Ermənistan hakimiyyətinin narahat olmadığı nüanslarda, xüsusilə də Paşinyanın Avropa tərəfindən dəstəkləndiyini də nəzərə alsaq, niyə Avropa daha çox Ermənistandan narahatdır? Təbii ki, az öncə dediyim kimi Ermənistanda revanşist güclər var və onların əsas ideologiyası bu sülh prosesini pozmaq, yenidən Azərbaycana qarşı ərazi iddiaları irəli sürmək ki, bu da müharibənin qaçılmaz olduğunu deməyə əsas verir və həmin o revanşist güclər üçün bir motivasiya qaynağıdır. Avropa parlamentlərində Ermənistanın xeyrinə, Azərbaycan əleyhinə sənədlər qəbul edilir. Amma Ermənistan iqtidarında da sizin dediyiniz məsələ ilə bağlı bir mənalı fikir yoxdur. Düzdür, baş nazir Nikol Paşinyan bunu dəfələrlə bildirir ki, bəli, Azərbaycanla sülh müqaviləsinə sadiq, amma bu cür Avropa parlamentlərində qərarların çoxalması, hətta Nikol Paşinyan komandasında da müəyyən fikir ayrılıqlarına, bəzi yalançı ümidlərə gətirib çıxarır. Xatırlayırsınızsa, ötən həftə İstanbulda keçirilən beynəlxalq bir tədbirdə Ermənistan parlamentinin sədri Alen Simonyan bildirdi ki, Azərbaycanla sülh müqaviləsi tam şəkildə yekunlaşması üçün Bakıda saxlanılan erməni əsilli şəxslər hamısı azadlığa buraxılmalıdır. Bu onu deməyə əsas verir ki, Ermənistan iqtidarında da müəyyən ümidlər yaranır və elə Avropa parlamentlərində bu cür qərarların çıxarılması masada, danışıqlar masasında rəsmi Bakını müəyyən güzəştlərə getməyə məcbur etməkdir. Güzəştlər nədən ibarətdir? Həmin o müharibə cinayətləri törətmiş şəxslər azadlığa buraxılsın, delimitasiya məsələlərində müəyyən sərhəd zonasında Azərbaycanın öz ərazisi hesab edib Ermənistandan tələb etdiyi müəyyən kəndlər var ki, onları Ermənistan özündə saxlamağa çalışır. Gələcəkdə rəsmi Bakının güzəştə meyilli olduğunu görsələr, təbii ki, Qarabağ ermənilərinin yenidən Qarabağa qayıtması məsələsini gündəmə gətirə bilərlər. Yəni, bu elə bir prosesdir ki, təzyiqə boyun əydinsə, bunun davamı gələcək. Məhz Avropa paytaxtlarında da bu cür sənədlərin məqsədi Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətini danışıqlar masasında güzəştə getməyə məcbur etməkdir. Amma son 30-35 ilin təcrübəsi göstərir ki, Azərbaycan heç vaxt bu cür sənədlərə boyun əyməyib, öz doğru bildiyi həqiqətlərdən heç vaxt vaz keçməyib. Təşəkkürümüzü bildiririk sizə, Əhməd bəy, fikirlərinizi səsləndirdiyinizə görə və bu istiqamətdə müzakirəmizi yekunlaşdırdıq.